pandemiya səbəbindən təxirə düşən toylar və artıq deyirlər ki, şadlıq evlərinə müraciətlər başlayıb. Başlayıb da, başlayacaq. Yəni hamı artıq belə deyək də planlaşdırır ki, yəni aprelin 1-də artıq sərtləşdirilmiş karantin rejimi yığışdırılacaq və ondan sonra hansı addımlar atıla bilər? Birdən açılsa, yəni artıq şadlıq sarayı danışılmış olsun deyə. Rəsmi qərar yoxdur. Yəni yanlış anlaşılmasın bizim fikrimiz. Sadəcə olaraq şadlıq evlərinə müraciətlər başlayıb deyə qulağımıza məlumatlar çatdı. Biz də araşdırdıq. Gördük görək nə məsələdir. Sular biraz ara-ara olarsa elə keçirmək olar, gün gilməcəsəri eləmək olar. Mənə gəlir ki, icazı verməlidir. Bəli, çünki bu Azərbaycanda təbii artımın azalmasına səbəb olar. Çox ailələr yəni gözləmə rejimindədir belə deyək. Ölkədə sərt karantin rejiminin yumuşaldılması və peyvəndlənmənin başlaması toy etmək arzusunda olanların üzünü güldürüb. Onlar şadlıq evlərinə gedərək növbəyə yazılırlar. Şadlıq evi işlədənlərin dediyinə görə son günləri zənglərin ardı arası kəsilmir. Yəni toy sahibləri ən azından aprel ayından etibarən toylara icazənin veriləcəyinə böyük ümid bəsləyirlər. Toy etmək istəyənlər var ha. Neçə vaxt yazdırıblar, qalan toylar var ha. Onlar zəng edirlər. Məsələn, noyabra yazmamışıq, oktyabra yazmamışıq onların toylarını. Oktyabrın, noyabrın toy yerləri mənə zəng vurur, deyir ki, toy nə vaxt olacaq? Mən də deyirəm, təxminən ola bilər aprelin birindən olsun. Yəni, o dəqiq deyil ha. Onlar zəng edirlər ki, onda gələk aprelindən yazdıraq da, həm aprelin 3-nə, 5-nə, həm 10-da. Bəs yoluxma dinamikası yaxın günlərdə daha da aşağı düşərsə, toyların keçirilməsinə icazə verilə bilərmi? Onsuz da gördük ki, evdə də qalaraq, elə ciddi qadağalarla da virus pik həddinə də çatdı. Çünki toplaşmalar artırmır onun aqressivliyini. Onun bir dövrü var. Yenə də gözləsək ki, bu haçan aqressivləşəcək, biz yenə vaxt itirəcəyik. Bu itirilən vaxtda yumuşalmalara gedilməmə insanlarda biraz daha aqressiyanı artırır. Həkim deyir ki, ilk vaxtlarda məhdud sayda sadəcə ailə üzvləri, yaxınlar və əziz insanların iştirakı ilə toyların keçirilməsi daha məqsədə uyğun olar. Deyirik, maska taxılsın qapalı məkanda bu insanlar arasında. Əlbəttə, maska taxılması ilə əgər şadlıq bir prosesi baş verə bilməyəcək. Yəni, insanlar danışmalıdır, gülməlidir, yeməlidir, içməlidir. Bir də var, keçiləcəksə, yaxın qohumların iştirakı ilə ki, bu cütlüyün evlənməsi olsun, baş versin, nigah baş tutsun. Bəli, bu keçirilə bilər. Qeyd edək ki, keçən ilin mart ayında ölkədə karantin rejiminin tətbiqindən sonra toyların da keçirilməsinə qadağa qoyulub. Hazırda isə Azərbaycanda xüsusi karantin rejiminin müddəti aprelin 1-nə dək uzadılıb.